Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər, hər birinizi salamlayıram. Bu gün mən sizlər üçün MHM tədris mərkəzinin kitabından çevrilmələr mözusuna aid test tapşırıqlarının həlli ilə sizə tanış eləyəcəm. Çevrilmələr mövzusunda biz müxtəlif kəmiyyətlərin bir-birinə çevrilməsinə, onların toplanmasına, çıxılmasına aid testlərlə tanış olacağıq. 1-ci sualımıza baxaq. 12 kilometrimizdir, neçə desimetrdir? Uzunluq vahidləri arasında biz bildik ki, aşağıdakı asılılıq var. Kilometr ondan kiçik vahid metrdir, metrdən də kiçik vahid desimetrdir. Kilometrdən metrə keçmək üçün 1000-ə vurmaq lazımdır. Vuraq 1000. Metrdən desimetrə keçmək üçün verilən ədədi 10-a vurmaq lazımdır. Onda kilometrdən desimetrə keçmək üçün verilmiş ədəd neçə vurmaq lazımdı? 1000 vuraq 10. 10000-ə 10 vurmaq lazımdı. İndi 12 kilometr neçə desimetrdir? 12-ni vururuq 10000-ə. 10 cavabımız olur 120000 desimetr. Düzgün cavabımız baxın D variantı 120000 desimetr. İkinci sualımıza baxaq. 340 e, milyon millimetrimiz nəcə kilometrdir? İndi e, bunu baxaq. Ən kiçik vahidimiz millimetrdir. Millimetr santimetrə keçir, santimetr desimetrə, desimetrimiz metrə, metrdə kilometrlə. Əvvəlcə bu ların arasındakı asılığa baxaq. Hər birinin arasında 10 dəfə fərq var millimetrdən santimetrə keçmək üçün 10-a vururuq. Santimetrdən desimetrə keçmək üçün 10-a vururuq. Desimetrdən metrə keçmək üçün 10-a vururuq. Əgər e, bunu da kilometrə çevirsək, metrdə kilometrə 1000 bu arasında 1000 asılılıq var. İndi qaydamız var ki, əgər e, kiçik kəmiyyəti böyük kəmiyyətə Çeviririksə, o zaman 10-a, 100-ə, 1000-ə bölürük. Əgər böyük kəmiyyəti kiçiyə çeviririksə, bu zaman həmin verilmiş ədədi vururuq 10-a, 100-ə, 1000-ə. İndi millimetrimizi kilometrə çeviririk deyə əvvəlcə olan arasındakı asıllığa baxırıq. Neçə dəfə fərq var? Bax indi asıllığı biz yazmışıq. Neçə dəfə fərq var? 10 vuraq 10 vuraq 10 vuraq 1000. Bunların hamısını yan-boyan gətirsək eləyəcək 1 milyon. İndi millimetrdən kilometrə, yəni kiçik vahiddən böyük vahidə keçəndə bölmə aparırıq. Neçə dəfə? Milyon dəfə. İndi 340 milyonun yanından milyonu silirik. 340 milyondur. Yazaq 340 milyon. Onun yanında milyonu silə. Milyonun yanından neçə dənə sıfır var? 6 dənə sıfır var. 1 2 3 4 5 6. 6 dənə sıfırı sildik. Cavabımız nə qaldı? 340. Düzgün cavabımız C variantıdır. Növbət sualımız 12 metr 34 desimetr neçə millimetrdir? Deməli, metrlə millimetr arasındakı asılığa baxaq. Metr, desimetr, santimetr, millimetr. Bunların hər birinin arasında 10 dəfə fərq var. 10, 10, 10. Deməli, 1 metrimiz 1000 millimetrdir. Bəs 1 desimetrimiz neçə millimetrdir? 100 millimetrdir. İndi 12 metrdir. 12 metrimiz 12-ni vururuq 1000-ə. Üzərinə gəlirik. 34 desimetr. Desimetri 100-ə vururuq ki, millimetr alaq. 34-ü vurmaq lazımdır 100-ə. Eləyir 3400. İndi toplama aparırıq. 0 0 4 5 4. 15400. Düzgün cavabımız 15400, B variantı. Növbəti sualımız 4-cü sual. 1 kilometrimiz çıxılsın 340000 millimetrimiz. Neçə desimetrdir? Yadınıza saxlayın, 1 kilometrimiz 1000 metrdir. 1000 metr də desimetrə çevirsək elə yar 10000 desimetr. Sxeməsiz bir dəfə yazsaz, həmin o yazdığımız sxemə əsasən Ə, rahat şəkildə bir çevrilməni digərinə çevirə biləcəksiniz. 1 kilometrimiz yazdıq, 10000 desimetrimiz. Bəs, eee 1 desimetrimiz neçə millimetrdir? Onu da yazaq. 100 millimetr. İndi 1 desimetrimiz 100 millimetrdir, 1 kilometrimiz 1000 desimetrdir. İndi bizə deyir ki, 1 kilometrimiz yazdıq. 100 10 desimetr, 10000 desimetr idi, çaşdım mən. 10000 desimetr çıxılsın. İndi baxaq. 340000 millimetr. Bu millimetri desimetrə çevirəndə kiçik vahiddən böyüyə keçəndə neçə dəfəsə bölməyə aparmalıyıq? Biz neçə dəfə bölmə aparacağıq? 100. Yəni 100-ə böləcəyik. 340 minni 100-ə böləndə yanına 2 dənə sıfır gələcək, qalacaq 3400. Yəni 10 minnən 3400 çıxacağıq. Cavab eləyər 6600. Düzgün cavabımız D variantı. Növbəti 5-ci sualımız. İndi bu sualda kütlə vahidnə aid sualdır. 4,5 ton neçə kiloqramdır? Ə, əvvəlcə qeyd kimi özünüzdə yazın 1 tonumuz 1000 kq-dır. Onda 4.5 ton neçə kq-dır desə, 4.5-i vururuq 1000-ə. İndi görürsüz, burada 4-dən sonra bir dənə vergül var, e, vergüldən sonra bir dənə ədəd var. Həmin bu vergülü yox eləməkdən ötürü bu ə e, minin yanındakı yuvarlaq sıfırlardan birini silirik. Həmin o e, sıfırla bu vergül bir-birinin əvəzidir. Yəni bir-birinin kompensasiyasıdır. Əgər vergüldən sonra 2 ədəd olsaydı, bu minin yanından 2 dənə sıfır silinəcəydi. 3 dənə ədəd olsaydı, minin yanındakı bütün sıfırlar silinəcəkdi. Ona görə elə ki, e, bu ifadə 4.5-i minə vurmaq, 45-i 100-ə vurmaq deməkdir. Bu deyəcək 4500 kq. Düzgün cavabımız 4,5 kq, B variantı. 6-cı sualımız: 1,4 sm neçə qramdır? Yadda saxlayın, 1 1 smimiz 100 kq-dır. 1 kq-ımız da 1000 qramdırsa, onda 100 kq-mız 100 min 100 min qram eləyəcək. Onda 1.4 sm-imiz neçə qramdır deyilsə 1.4, yəni 1.4-ü vururuq 100 minə. 100 minə vurduqda yenə dediyimiz kimi bax burada olan bu 1 vergül burada bir dənə sıfırla ixtisar olunur. bərabər olur 14 vuraq 100 min yox 10 min. 14 də 10 minə vurduqda eləyir 14 yanına 10 minin sıfırları. 140 min. Düzgün cavabımız 140 min. Baxaq hardadır? D variantı. Yə 300 sualımız. Belə bir böyük ədəd verib, həmin o böyük ədəd deyir neçə tondur? milligram hətta verib bizə. Deməli, ən kiçik kütlə vahidimiz milligramdır. Sonra gəlir qram, sonra gəlir kiloqram, sonra gəlir ton. Buların hər birinin arasında 1000 dəfə fərq var. 1000 Burada da 1000 Burada da 1000 İndi e, verilmiş bax belə bir böy ədədi deyir neçə tonddur. Onda biz bu verilmiş ədədi e, kiçik vahiddən e, böy vahidə keçdiyi üçün bölmə aparacağıq. Neçəyə böləcəyik? Bax ona baxmalıyıq. Görürsüz burada 1000, 1000, 1000. Hamsını bir-birinə vursaq 1-in yanında olacaq 3 dənə sıfır burdakı, 3 dənə sıfır növbəti, 3 dənə sıfır da sonuncu. Deməli mən neçəyə bölürük? 1 milyarda bölmək lazımdır. İndi görək burada 12-nin yanında neçədən sıfır var? Həmin sıfırları bir-bir yox eləyək. 1 2 3 4 5 6 7 8 9. 9-un sıfırı sildi yerdə qaldı nə cavab? 120. Düzgün cavabımız C variantı. Ə inanmıram. Əslində qəbulda bu qədər qəliz bir şey düşür, yəni belə böyük sıfırlar olan bir ədəd. Yəni öyrənmək üçün vacibdir amma yadda saxlama. 8-ci sualımız. 2 saatımız neçə saniyədir? Ə ən kiçik vahidimizdir saniyə. Ə saniyə sonra gəlir dəqiqə, Sonra gəlir saat. Bunların hər birinin arasında 60 dəfə fərq var. 1 saatımız 60 dəqiqədir, 1 dəqiqəmiz 60 saniyədir. İndi 2 saatımız neçə saniyədir? İndi saati saniyəyə çeviririk. Yəni böyük kəmiyyəti kiçiyə çevirəndə vurma aparacağıq. Bəs neçiyə vururuq? Vurulsun 60, vurulsun 60. Yəni 60-ı 60-a vuranda vurulsun 3600. O verilən ədədi 3600-ə vurmaq lazımdır. 2-ni vururuq 3600-ə eləyir 7200. 7200 saniyə eləyir. Düzgün cavabımız D variantı. 9-cu sualımız 4 ardıcıl il cəmi neçə gündür? Bilimiz 300 65 gündür 4 ildən 1 366 gün olur. İndi 365-i vurağın 4-ə. 5 dəm 4 26 dəm 4 24 26 1460 gün. Düzgün cavabımız 1460 gün. Növbəti il isə 366 günlə ibarətdir. Çünki 4 il 4 ildən bir fevral ayı 29-dan olur. Onda ilin günü 1 gün artır. Yəni 366 gün olur. Düzgün cavabımız 1460 gün. Ə, əziz müəllimlər, bununla da kəmiyyətlər mözusuna aid video dərsimizi sona çatdırıram. Növbəti video dərslərdə digər sualların həllinə baxacağıq. Sağ olun, salamət qalın, uğurlar hər birinizə.